Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Mənbələr İlham Əliyev, Nikol Paşinyan və Charles Michel'in yaxın günlərdə Brüsseldə görüş keçirəcəyini açıqlayıb. Paşinyan, şübhəsiz ki, Azərbaycanın anti-erməni iddiaları ilə razılaşacaq. Konkretas xəbər verir ki, bunu erməni mediasına açıqlamasında Azərbaycanşünas Armini Adibekyan deyib. Onun sözlərinə görə, Başnazir Nikol Paşinyan Qazaxın 8 kəndinin Bakıya qaytarılmasına etiraz etməyəcək. O, bu qərarla razı. Prigojin Rusiya hakimiyyətini sərt tənqid edib. Konkretas xəbər verir ki, Wagner özəl hərbi təşkilatının yaradıcısı və rəhbəri Yevgeni Prigojin Rusiya hakimiyyətini yenidən sərt tənqid edib. O, mayın 9-da keçirilən paradı televiziya ilə yayımladığına görə Putini qınayıb. Qələbə günü babalarımızın qələbəsidir, biz bu qələbəyə layiq deyilik. Bizim hər şeyimiz televiziyadadır, Ukraynanın isə hücumu reallıqda, döyüş meydanındadır. Mən hər kəsi babalarımızın qazandığı qələbə münasibəti ilə təbrik edirəm, amma bizim nəyi qeyd etdiyimiz böyük sual altındadır. Sadəcə onları həmişə xatırlamalısan, lakin qırmızı meydana çıxmamalısan, deyə Prigojin bildirib. O, yenidən Rusiya rəhbərliyinə ultimatum təqdim edib və döyüşçülərinə döyüş sursatı almasa, Baxmutdakı mövqelərini tərk edəcəklərini deyib. Qoşunlara sursat verilmir, ambarlarda saxlanılır. Nə üçün, heç kim bilmir. Əskərimizin həyatını xilas etməkdənsə onları öldürürlər. Xoşbəxt baba, Putin, red. Düşünür ki, hər şey yaxşıdır. O düşünmür ki, övladlarımız və nəvələrimiz nə edəcək, Rusiyanın gələcəyi necə olacaq və müharibədə necə qalib gələcək, deyə Prigojin qeyd edib. Ukrayna Xarici İşlər Nazirliyi Ermənistan, Qazaxıstan, Belarus, Qırğızıstan, Tacikistan, Türkmənistan və Özbəkistan liderlərinin mayın 9-da keçirilən parad üçün Moskvaya səfərini Ukraynaya qarşı qeyri-dost addım və Ukrayna xalqına hörmətsizlik adlandırıb. Modernaz xəbər verir ki, Ukrayna HIN bu barədə bəyanat yayıb. Biz bu xarici dövlətlərin rəhbərlərinin Avropada 2-ci Dünya müharibəsindən bəri görünməmiş miqyasda müharibəyə başlaması ilə öyünən hərbi cinayətkarla birgə ictimai tədbirdə iştirakını Ukraynaya qarşı əxlaqsız və qeyri-dostcasına addım kimi qiymətləndiririk. 2000-ci ildə hakimiyyətə gəldikdən sonra 9 may, qələbə günü paradını hərbiləşdirən Vladimir Putinin dünyaya güc nümayişi bu ildə sönük təsir bağışladı. Qırmızı meydanda çox güclü görünən Rusiya ordusu Ukraynada ağır məğlubiyyətlə üzləşdiyindən bu ilki paradda daha az hərbçi və döyüş avadanlıqları nümayiş olundu. Parad həm də ötən illərlə müqayisədə çox tez başa çatdı. Həmçinin ötən il olduğu kimi bu dəfə də aviasiya qüvvələri hərbi paradda iştirak etmədi. Qeyd edək ki, parad ənənəvi olaraq müqəddəs müharibə mahnısının sədaları altında meydana Rusiya Federasiyasının dövlət bayrağının və qələbə bayrağının, 150-ci piyada İdritsa diviziyasının döyüş bayrağının təqdim edilməsi ilə başlayıb. Daha sonra Rusiya Prezidenti Vladimir Putinin çıxışı, ardınca isə hərbi qulluqçuların yürüşü olub. Parad hərbi texnika kolonunun keçidi ilə başa çatıb. Xatırladaq ki, 2022-ci ildə baş tutan hərbi parad 2 saata yaxın davam etdiyi halda, bu dəfəki tədbir 1 saat 20 dəqiqə ərzində yekunlaşıb. Hərbi texnikaların, eləcə də hərbçilərin sayı da əvvəlki illərlə müqayisədə daha az olub. Məsələn, 2021-ci ildə keçirilən paradda 191 hərbi texnika, 12.000 hərbçi, 77 aviasiya vasitəsi iştirak edib. 2022-ci ildəki paradda isə bu say xeyli aşağı düşüb. Həmin il keçirilən paradda ümumilikdə 11.000 hərbi qulluqçu, 131 hərbi texnika, 77 helikopter və təyyarə iştirak edib. Bugün baş tutan hərbi paradda da bu azalma davam edib. Açıqlanan məlumara görə bugünkü paradda 10.000 hərbçi iştirak edib. 125 ədəd silah və texnika nümayiş olunub. Burada diqqət çəkən əsas məqamlardan biri bu il keçirilən paradda nümayiş olunan texnikaların daha çox eyni növlü olması ilə bağlıdır. 125 texnikanın nümayiş olunduğu bildirilsə də, paradda yalnız T-34 tankı, S-400 hava hücumundan müdafiə sistemi, Batara-82A zirehli maşını, İskəndərim raket sistemi, Yars raket sistemi və Bumerang zirehli maşını yer alıb. Onu da qeyd edək ki, bu paradda heç bir yeni texnika gözə dəyməyib, sözü gedən texnikalar isə ötən ilki paradlarda nümayiş olunanlardır. Bu ildən fərqli olaraq, 2022-ci ildə baş tutan paradda hərbi texnika sayı aşağı-yuxarı bərabər olsa da 131-dir. Müxtəlif təyinatlı döyüş vasitələri geniş tərkibdə nümayiş olunub.
Bu harbi paratta, Yars, Bumerang, K-17, S-400, T-72, Uran-9 kompleksi, Mustas Özyeriyen Artilleriye Gurhuları, Epohal Dövüş Modulu, Kurganitz 25 Tırtıllı Piyada Dövüş Maşını, Tayfun, Zirehli Teknikası, T-85 Tankı, İskenderm Operatif Taktiki Raket Kompleksi, Atarakay, Bukum 3 Zenit Raket Kompleksleri, T-80 BVM Tankları, 2S-35 Koalisyas Özyeriyen Artilleriye Gurhuları, TOS-1A son sepek ağır alov qurğuları, Pansirs zenit kompleksi və müxtəlif təyinatlı zirehli maşınlar nümayiş olunub. Görünən odur ki, 1995-ci ildən ənənəvi şəkildə keçirilən 9 may paradı Rus ordusunun Ukraynadakı məğlubiyyətləri fonunda ildən ilə daha sönük təsir bağışlayır. Bir çox müşahidəçi hesab edir ki, Kreml-Ukrayna müharibəsindəki ağır itkilər fonunda Rusiya ordusunun hərbi gücünü şişirtməməyə çalışır. Lakin gerçeklik odur ki, bugün 2 ilə yaxındır davam edən Ukrayna savaşında Rus ordusu ağır məğlubiyyətlərlə üzləşib, çoxlu sayda hərbçi və texnika itirib. Və təbii ki, müharibədə 10 minlərlə hərbi texnika itirən Rusiyanın bu silahlara qırmızı meydanı da yox, Ukraynada daha çox ehtiyacı var. Dünəndən etibarən müxtəlif səviyyəli erməni rəsmilərinin Şuşanı azad etmək olar, Şuşanı və Hadrutu azad etməliyik tipli bəyanatları sosial şəbəkələrin erməni segmentində geniş müzakirələrə səbəb olub. Belə ki, Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyandan tutmuş Yerkrapah hərbi təşkilatının rəhbəri Sasun Mikayelyana qədər hər kəs sözün əsl mənasında ağzına gələni çərənləyib. Bəs görəsən, bu bəyanatların arxasında nə dayanır? Səsləndirilən fikirlər boş söz yığınıdır, yoxsa ermənilərin Şuşa və Hadrutu geri qaytarmaq üçün real təxribatçı planları ola bilər? Mövzunu konkretaza şərh edən politolog Oktay Qasımov bildirib ki, Ermənistanda Hadrut və Şuşa ilə bağlı səslənən bəyanatlar revanşist düşüncənin məhsuludur. Bu cür arzu və xəyalları vaxt ilə Robert Koçaryan da Poznerə müsahibəsində dilə gətirib. Amma bu cür fikirlər səsləndirən ermənilərin hamısı bir mənalı şəkildə anlayırlar ki, verdikləri bəyanatların heç bir məntiqi əsası yoxdur və onların arzuları reallaşmayacaq. Azərbaycan öz mövqelərini kifayət qədər möhkəmləndirib. Belə bir revanşist düşüncələrə və təxribatlara imkan verməyəcək. Azərbaycana qarşı hansısa təxribat əməllərinin həyata keçirilməsi təhlükəsi yerindəcə dəf ediləcək. Nəzərə almalıyıq ki, artıq Laçın yolunun Ermənistanla sərhəd hissəsində bizim postumuz fəaliyyətə başlayıb. Ermənistandan göndəriləcək silah sursatın və təxribatçıların Qarabağa keçməsi mümkün deyil. Ona görə də bu bəyanatların Ermənistanın daxili siyasətinə hesablandığını düşünürəm. Politologun sözlərinə görə Azərbaycan tərəfi hər bir halda istənilən təxribata hazır olmalıdır. Bu təxribatlara cəhd olunacağı halda Ermənistana və onun hərbi birləşmələrinə növbəti ağır zərbə vurulacaq və məsələ tam şəkildə bitəcək. Çünki erməni ordusu 44 günlük müharibədə ağır zərbə alıb. Amma görünür, bu zərbədən onlar tam olaraq dərs çıxarmayıblar. Ermənistan ordusunun qalıqları tam şəkildə ərazidən çıxarılana və məhv edilənə qədər bu cür sərsəm və utopik bəyanatlar səslənəcək. Amma bunun qarşısı mütləq alınmalıdır.